Yaxşı uşaqlar, baxın, cümlə quruluşu elədir ki, bir cümləni bir neçə formada demək olar. Bir cümləni bir neçə formada demək olar. Əsas bu tərcümə testlərini sizə verməkdə məqsədim həm mümkün qədər qrammatik səhvlərin qarşısını almaq, düzgün zaman formalarını istifadə eləmək, həm də ki, sentence structure-ı öyrənməkdir, cümlə quruluşunu öyrənməkdir. Birinci cümlə deyir ki, mənə ingilis dili öyrənmək asan gəlir. Mənim burada sizdən istədiyim find fiilinin, yəni bizim tapmaq kimi bildiyimiz fiilin ikinci mənasını bilmək. İkinci mənası nədir? Gəlmək. Nə mənada gəlmək? Məsələn, mənə asan gəlir, mənə çətin gəlir, mənə maraqlı gəlir deyəndə ingilisdə come yox, find fiilindən istifadə edirlər. Məsələn deyirəm ki, dərsə gəlmək mənə maraqlı gəlir. I find mənə maraqlı gəlir. Bunun tərcüməsi belə olur. Nə gəlir? Maraqlı. I find interesting. Mənə maraqlı gəlir. To come to the lesson. Dərsə gəlmək mənə maraqlı gəlir. Bunu ingiliscə belə deyirlər. Köklədilər uşaqlar. Ben çekici buluyorum, ben kolay buluyorum, ben zor buluyorum diyende orada find fiilinden istifade olunmalıdır. Mənə asan gəlir, mənə çətin gəlir, mənə maraqlı gəlir, mənə sıxıcı gəlir deyəndə ingilislər find'dan istifadə edirlər. Məsələn, ingilis söyləmək mənə asan gəlir. Baxın, mənə asan gəlir. I find easy. Nə asan gəlir? İngilis dili öyrənmək. To learn English. İngilis dili öyrənmək mənə asan gəlir. Və yaxud da buradan yazıram ki, evde oturmaq mənə sıxıcı gəlir. I find boring. Mənə sıxıcı gəlir. To stay at home. Evde oturmaq mənə sıxıcı gəlir. Bəs nəyə görə fiilin qabanı to işlənir? Yadda saxlayın ki, sifətlərdən sonra fiil gəlirsə, sifətlərdən sonra fiil gəlirsə, fiilin qabanı mütləq to işlənməlidir. Sifətlərdən sonra gələn fiilin qabanı nə işlənməlidir? Mütləq to işlənməlidir. Mənə ingilis dili öyrənmək asan gəlir. I find easy to learn English. Bunu ingiliscə find-dan deyirlər. Tamam mı? Təbii ki, yenə deyirəm. Burada ayı görürsünüz. Bax, bu ayı. Ay dəyişə bilər. Məsələn, ona sıxıcı gəlir. She finds. Məsələn, deyək ki, Əliyə sıxıcı gəlir. Əli finds. Mübtəda dəyişə bilər. Amma find-dan ardınca gələn sifət heç vaxt dəyişmir. Find-dan ardınca gələn sifət heç vaxt dəyişmir. Bu mənim birinci cümlə. Yanvardan bəri ingilis dili öyrənirəm. Bəri nədir? Bəri since-dir, düzdürmü? Bəri nədir? Bəri since-dir. Və biz keçmişdəki zamanlarda since olan cümlədə mütləq bitmiş zaman işlənməlidir. Since olanda mütləq hansı zaman olmalıdır? Mütləq bitmiş zaman işlənməlidir. Yanvardan bəri deyəndə since-dən sonra from yazmağa ehtiyac yoxdur. Çünki since-in özünün tərkibində done-dan şəkilçisi var. Done-dan şəkilçisi olduğu üçün özündən sonra bir də from yazmağa ehtiyac yoxdur. Məsələn, dünəndən bəri necə deyirəm? Since yesterday. Dünəndən bəri. Since from-a daha ehtiyac yoxdur. Yanvardan bəri ingilis dili öyrənirəm. Baxın bura. I have been learning English. Mən ingilis dili öyrənirəm. Since January. Yanvardan bəri. Since olan cümlədə mütləq bitmiş zaman işlənməlidir. Baxıram ki, have been-də nədir? Have been-də bitmiş zamandır. Hətta mən düşünürəm ki, hətta nədir? Even. Hətta nədir? Even. Ki nədir? That. Hətta mən düşünürəm ki, even I think that. Mən düşünürəm ki, İngilis dili mənim öz doğma dilimdən, ana dilimdən daha asandır. Doğma dilim deyəndə burada native language de diyebilirsiniz. Own language de diyebilirsiniz. Own language. Öz dilimdən asandır. Own language. Bak bir şeyle müqayisə edəndə, bir şeyle müqayisə edəndə sifətin müqayisə dərəcəsi istifadə olunur. Sifətin müqayisə dərəcəsi. Sifətin müqayisə dərəcəsi nədir? Zənnlə bağlanır. Məsələn deyirəm ki, sən məndən daha yaxşısan. Mənlə qarşındakı adamı yenə müqayisə edirəm. Deyirəm ki, you are better. Sən daha yaxşısan than me. Sən məndən daha yaxşısan. Düzdür? Və yaxud deyirəm ki, yol düşündüyündən daha uzundur. The way, yol is longer, daha uzundur than I think. Yani beynimde tuttuğum yolla, düşündüğüm yolla adi yolu müqayisə edirəm. Than I think. Bir şeyle müqayisə edəndə sifətin müqayisə dərəcəsi istifadə olunur. Deyirəm ki, it is easier, daha asandır. Yani ingilis dili daha asandır mənim öz doğma dilimdən. Tamam mı? Azərbaycan dili ilə müqayisədə, Azərbaycan dili ilə müqayisədə ingilis dilində 16 zaman və çoxlu söz önləri var. Azərbaycan dili ilə müqayisədə deyəndə, bax, müqayisədə nədir? In comparison with, düzdürmü? Birinci müqayisədə sözünü deyirsiniz, sonra da Azərbaycan dili sözünü.
In comparison with Azerbaijan language. Bu hisseni görürsün. Baba bu hisseni. Bura. Bak baba bura. Bir de bura. Bu hisse cümlenin evvelinde de olabilir. Cümlenin sonunda da olabilir. Fark yoktur. Cümlenin başında da olabilir. Cümlenin sonunda da olabilir. Var. Var nedir? Zera. Zera var. Ne var? Çoklu söz önleri. Many prepositions. Ve 16 zaman forması. And 16 tense form in English. İngiliz dilinde 16 zaman forması ve çoklu söz önleri var. Ve bir şey fikir verin. Yine dedim bu böyle de yazabilirsiniz. There are many prepositions and 16 tense forms in English in comparison with Azerbaijan language. Böyle de yazabilirsiniz. Problem yoktu. Yani in comparison with hard'a gelmeli. Başta da gelebilir, sonunda da gelebilir. Please. Bak, menle mükayesede nece diyeyim? Menle mükayesede. In comparison with me. Menle mükayesede. In comparison with me. Yani demek istediğim oldu ki, kimle sen mükayesede diyende birinci mükayesede sözünü deyirsiniz. Sonra o şahsın adını çekirsiniz. Mesela derslerimle mükayesede in comparison with my lessons. Aydındı. Doğrudur ki it is true that. It is true that. Doğrudur ki. Danışarken şu an erken şekil için 3 formada diyelim. Erken 3 formada diyelim. Hem while'la erken şekil için diyebilirsiniz. Hem when'la erken şekil için diyebilirsiniz. Hem de ki as'la erken şekil için diyebilirsiniz. Bunların üçünün manası nedir? Yani while'ın da manası erkendi. When'in hem erken hem and'ın da manası var. As'in de kimi göre bir de erken manası var. Mesela diyelim ki eve giderken yıkıldım. As I was going home. Devam edici zamanda yazacağım da. To be'nin forması üst tekrar ing devam edici zamanda. As I was going home, I fell down. I fell. Ben yıkıldım. When I was going home. Ben eve giderken yıkıldım. While I was going home. Ben eve giderken yıkıldım. As'den while'ın beni üçüncü sinonimlerdi. Yani ortak cihetlerdi. Erken manasını vermesidir. İndi bir de böyle bir şey var. Mesela kaçarken while running kısa şekilde böyle de yazabiliriz şu an. Yadda saklı ki kısa şekilde yazmak istiyorsanız while'dan when'den sonra gelen fiili ing artırabilirsiniz. Mesela diyelim ki gelirken nece diyeyim? When coming gelirken veyahut da dincelerken when resting when'den while'dan sonra gelen fiili ing artırıp birbaşa da yazmak olar. Şimdi danışarken nece diyelim? While speaking, danışarken mən çoxlu səhvlər edirəm. Baxıram nəyə? Mən ola bilsin ki çoxlu səhvlər edirəm. Ola bilsin ki sözünü neçə cür deyə bilərəm? Ola bilsin ki sözünü dörd cür deyə bilərəm. Dörd cür. Bir yazıram. May. İki. May. Be. Üç. Probably. Dört. Perhaps. Bunların dördü ne demek ki? Dördü de olabilsin ki demek ki. Olabilsin ki. Fergi nedir? Bak eğer may'den istifade edirsinizse may'i mübdada ile haberin ortasında yazırsınız. Yerde kalan üçünü istifade edirsinizse bunu cümlenin en başına yazırsınız. Yani bunları en başına yazırsınız. Sonra mübdada gelir, sonra haber gelir. İndi bakın ben burada may'den istifade edemişim. Mən çoxlu səhvlər edə bilərəm. I may make a lot of mistakes. Səhv etmək şu olan make mistakes. Ha, have mistakes. Do mistake səhv etmək deyil. Səhv etmək nədir? Make mistakes. İndi mən əgər bunu probably ilə yazsam belə olacaqdı cümlə. Probably I make a mistake. Aydındır? Mən danışarkən çoxlu səhv edirəm. While speaking I may make a lot of mistakes. Mənə çətin gələn şey. Baxın. Bax mənə maraqlı gələn şey. O şey things şeylər which hansı ki I find difficult. Hansı ki mənə maraqlı gəlir. I find difficult yox, I find interesting. Mənə maraqlı gələn şeylər. Boş olar, bu an ən şəkilçisi yoxdur, maraqlı gələn. An ən şəkilçisi ingilislər cansızlarda which-lə deyirlər. Məsələn, baxın belə bir cümlə yazıram. Deyirəm ki, bax, yazıram ki, I, deyək ki, buy. Mən aldım. Düzdürmü? Mən alıram. Which I buy. Mənim aldığım. Book which I buy. Mənim aldığım kitap. Veya da deyirəm ki, I take. Mən götürürəm. Which I take. Mənim götürdüyüm. Money which I take. Mənim götürdüyüm pul. Mənim götürdüyüm pul. Bu götürdüyüm pul. Gələn insan.
və yaxud da an ən şəkilçisi yoxdur. An ən şəkilçisini əgər cansızlardan söhbət gedirsə, vicdan deyirsən, insandan söhbət gedirsə, insandan söhbət gedirsə, huyla deyirsən. Cansızlarda vicdan, insanlarda huyla. Məsələn, kam nədir kam? Gəlmək. Hukam, gələn, boy hukam, gələn oğlan. Burada kams olmalı. Nəyə görə? Oğlan təkdədir axı. Run nədir? Qaçmaq. Huran nədir? Qaçan. Girls huran, qaçan qızlar. Aydındır. İndi mənə çətin gələn şeylər. Baxın. Bax, I find difficult. Mənə çətin gəlir. Which I find difficult. Mənə çətin gələn things. Mənə çətin gələn şeylər. Are that. Odur ki. Odur ki. Mən native speakerlər, yəni yerli danışanları başa düşməkdə çətinlik çəkirəm. Mən yerli danışanları başa düşməkdə çətinlik çəkirəm. Çətinlik çəkmək şu anda have difficulty idi. Çətinlik çəkmək nədir? Yadda saxlayın. Çətinlik çəkmək have difficulty idi. Mən çətinlik çəkirəm başa düşməkdə native speakerlər, yəni yerli danışanları. Bəs nəyə görə burada ing işləndi? Ing. Yadda saxlayın ki, yadda saxlayın ki. Have difficulty. Have difficulty. İfadəsindən sonra gələn fiilin sonunda ing işlənir qrammatik qaydaya görə. Have difficulty-dən sonra gələn fiilin sonunda ing işlənir. Məsələn, deyirəm ki, I have difficulty, mənim var çətinliyim. Məsələn, deyirəm ki, pul əldə etməkdə. Getting money. Pul qazanmaqda çətinlik çəkirəm. Have difficulty nədir? Çətinlik çəkmək. Get nədir? Qazanmaq, əldə etmək. Nəyə görə sonda ing oldu? Çünki have difficulty ifadəsindən sonra fail gəlirsə, failin sonunda ing işlənməlidir. Tamam mı? Çətinlik çəkmək nədir? Have difficulty. Çünki onlar çox sürətli danışırlar. Həddindən artıq sürətli. Həddindən artıq sürətli sözünü bir neçə formada deyə bilərsiniz. Too fast. So fast. Very fast. Quite fast. Oldukça süratli. Rather fast. Pretty fast. Bunların hamısı ne demek şu an? Həddindən artık çok. Çok süratli danışırlar. Çünkü. Çünkü nədir? Because. Çünkü sözün sinonimleri nədir? Çünkü sözün sinonimleri. As. Bir de since. Since'in şu aralar bəri mənasında bir de çünki mənası var. Since cümlənin başında gelirse çünki ve görə mənasını verir. Mesela since I come, mən geldiğime göre. Ama cümlənin sonuna yakın gelirse bəri mənasını verir. Bəri. Tamam mı? Because, as, since. Üçü de erken mənası nədir? Birbirinin, daha doğrusu çünki görə mənası birbirinin sinonimidir. Çünki onlar çok sürekli danışırlar. Buna göre de. Buna göre de. 6 tane buna göre de sözüm var. 6 tane. So, buna göre de. That's why. Buna göre de. For this reason. Buna göre de. And bu sebepten. Therefore. Buna göre de. Bir de Zeus. Buna göre de. Zeus. En akıncısına bakın Zeus. Belki de çok uzun var Zeus. Buna göre demek. Mesela diyelim ki. I passed an exam. Mən imtahandan keçdim. Zeus bu səbəblə, buna görə də my father bought a car to me. Atam mənə maşın aldı. İmtahandan keçdiyimə görə atam mənə maşın aldı. Bu altında mənası nədir? Buna görə də deməkdir. Buna görə də mən hər gün dinləmə tapşırıqları etməyə çalışıram. Buna görə də mən çalışıram etməyə dinləmə tapşırıqları hər gün. I try to. Try'dan sonra gələn fiilin qabağına nə işlənməlidir? Try'dan sonra gələn fiilin qabağına to işlənməlidir. Mən hər gün dinləmə tapşırıqları etməyə çalışıram. Try. Try sinonimləri nədir? Try sinonimləri attempt-dir. Attempt. Bir də effort. Tamam mı? Bu belə. YouTube-da müxtəlif videolar izləyirəm. I watch, mən izləyirəm. Different videos. Müxtəlif videolar harda? On YouTube. YouTube'da nəyə görə on oldu? Yadda saxlayın ki, sosial şəbəkələrin qabağında on istifadə olunur. On Facebook. On Instagram. On TikTok. On ne bileyim Twitter. On YouTube. Sosyal şəbəkələrin qabağında hansı söz önüdür? On söz önüdür. YouTube'da. On YouTube. Bu yerli danışanları başa düşməyi asanlaşdırır. Yerli danışanlar native speaker'dır. Bəs asanlaşdırır necə deyirəm? Baxın. Çətinləşdirir belə deyirəm. Make difficult.
Gözelleştirir. Make nice. Tembelleştirir. Make lazy. Sifətlərin qabağında make yazanda o feilləşir. Sifətlərin qabağında make yazanda o feilləşir. Məsələn, easy, asan, asanlaşdırır. Necə deyirəm asanlaşdırır? Make easy. Bu asanlaşdırır. It makes easy. Neyi asanlaşdırır? Başa düşməyi. To understand. Nəyə görə to oldu? Sonra bayaq dərsə başlayanda belə bir qayda dedim ki, sifətlərdən sonra feil gəlirsə, feilin sonunda to, feilin qarşısında to işlənməlidir. Sifətlərdən sonra feil gəlirsə, feilin qarşısında nə işlənməlidir? To işlənməlidir. İz de sifətdir. To gətirdi. Nəyi asanlaşdırır? Native speakerləri, bax, burada yazmışam. Native speakerləri başa düşməyi asanlaşdırır. Aydındır. Davam edirik. Mənə çətin gələn başqa bir şey. Bax, mənə çətin gəlir. I find difficult. Mənə çətin gələn. Which I find difficult. Mənə çətin gələn başqa bir şey. Another thing. Another nədir? Başqa bir deməkdir, düzdürmü? Another başqa bir deməkdir. Mənə çətin gələn başqa bir şey. Another thing which I find difficult. Is that. Odur ki. Is that. Odur ki. Mən sözləri və ifadələri yadda saxlamaqda yaxşı deyiləm. Sözləri və ifadələri yadda saxlamaqda yaxşı deyiləm. Tamam mı? Baxıram. İndi baxıram nəyə? Nədəsə yaxşı olmaq nədir? Nədəsə yaxşı olmaq to be good at. Nədəsə yaxşı olmaqdır. Məsələn, deyirəm ki, she is good at dancing. O dans etməkdə yaxşıdır. She is good at dancing. Və yaxud da I am good at running. Mən qaçmaqda yaxşıyam. İndi qulaq asın. Nəyə görə ing işləndi feilin sonunda? Yadda saxlayın ki, prepositionlardan sonra, preposition nədir? In, on, at, with. Prepositionlardan sonra feil gəlirsə, feilin sonunda mütləq ing işlənməlidir. Prepositionlardan sonra feil gəlirsə, feilin sonunda mütləq ing işlənməlidir. Sifətlərdən sonra feil gəlirsə, feilin qarşısında to işlənir. Söz önlərindən sonra feil gəlirsə, feilin sonunda ing işlənir. Baxıram. I am not good at. Mən yaxşı deyiləm. Memorizing. Yadda saxlamaqda. Sözləri və ifadələri yadda saxlamaqda yaxşı deyiləm. Memorize yadda saxlamaqdır. Sonda ing var. Nəyə görə? Çünki burada at sözünü var. Düzdürmü? Nəyə görə bizim Azərbaycanlılar belə deyirlər? İngilislər deyirlər tabii ki. Azərbaycanlılar necə gəlir deyirlər bunu. Thank you very much. Thank you very much for coming. Geldiğin için çok sağ ol. Neye göre burada ing var? Çünkü burada for söz önü var. Söz önlerinden sonra feil gelirse feilin sonunda mütlak ne işlenmeli? Feilin sonunda mütlak ing işlenmelidir. Yekunda. Yekunda neçe cür diyebilirim? Bakın. In conclusion. Bilelim bunu. Böyle yazalım da gel. Biraz sergeli yazalım. In conclusion. Yekunda. At last. Nihayet. Finally. Nihayet. To sum up. Sonra. To cut it short. Kısa kessek. To put in a nutshell. Bunlar ne demek? Bunlar hamısı ne demek? Bunlar hamısı yekunda nihayet demek. Yekunda dilin avantajları dezavantajlarını üstelir. Dilin avantajları dezavantajlarını üstelir. Bakın orada sonda üstelemek sözü yazacağım. Geçen bir tane söz. Outweigh. Outweigh nedir? Üstelemek. Üstelemek. Diyelim ki dilin avantajları advantages üstelir. Outweigh. Neyi? Disadvantages. Dilin avantajları. Dezavantajları neyini üstelir? Bir şey üsteleyende orada outweigh'den istifade olur. Tabii ki prefer de diyebilirsiniz. Ama yadda saxlayın. Bize geçen sözler lazım. Outweigh sözünü writing'de yazdıysa onu yoklayan adam çok bundan təsirlenecekti. Outweigh. Bəli. Nergis. Outweigh. Üstün olmak demek. Outweigh. Mesela diyorum ki bak İngiliz dili Rus dilinden üstündür. Yazıyorum ki English language outweighs. Mən neye göre feilin sonu s artırdım? Üçüncü şəxsin təkində. Dil təkdə də axı feilin sonu s artıram. English language outweighs Russia language. İngiliz dili Rus dilini neyini yer? Üstəliyir. Nowadays. Son zamanlarda. Harda? Azərbaycanda.
Olar Dilara, olar. Surface da olar. Baxın. Başka üstələmək sözləri nədir? Prevail. Üstələmək. Surface. Üstələmək. Excel. Üstələmək. Excel in. Surface in. Prevail in. Bunlar in sözündən istifadə olunur. Neyse üstələmək. Aydındır mı? Bunlar üstələməkdir. Allah hamın qızı qorusun. Amin ay Allah. Dini ifadələri ingiliscə istifadə edəndə cümlənin ən başına may yazırlar. Cümləni may ilə başladılar. May Allah. Allah'a böyük yazar. May Allah. Məsələn, save ya da protect all of you. Allah hamınızı qorusun. Amin. All of you. İndi nəyə görə qad yazmadım? Uşaqlar, çünki qad tanrı deməkdir axı. Tanrı ilə Allah ayrı-ayrı anlaşılırdı. Bunlar yeni anlaşılır deyil. Yəni qad burada tanrı kimidir. Allah bizdəki kimi Allah da onlarda da. Amma qad deyəndə qad tanrı kimi istifadə olunur. Yaxşı mı? Sonra davam edək. Baxın, mən burada bir dənə şəkil çəkmək istəyirəm. Nə şəkildir bu? Baxın, bir insanın şəklini çəkirəm. Şəkil çəkmək bacarığım yoxdur, sadəcə elə belə çəkirəm də. Xristianlar Allah deyil mi? Xristianlar Tanrı deyil. O Allah'ı müsəlmanlar deyil. Məsələn, deyirəm ki, bu bir insandır. Özümü. Özüm üçün şəkil çəkirəm də. Bu olsun bunun ayaqları. Düzdür. Bu bunun ayaqları olsun. Əyyub müəllim oxşuyor bu arada. Əyyub müəllimdir. Düzdür mü? İndi baxın. Bax ingilislər uşaqlar ingilislər. Cümləni quranda nə ilə başlayırlar birinci? Birinci mübtəda ilə başlayırlar. Sonra xəbərlə başlayırlar xəbərlə. Sonra da digərlərini gətirirlər. Digərləri nədir? Tamamlıqdır, təyindir, zəflikdir və s. Bax həmişə cümləni quranda, həmişə birinci mütləq mübtəda xəbəri ard-arda gətirin. Cümlədə mənim həmişə müəllim mənimsi necə öyrədər? Deyərdi, Eldar oğul, şəkili idi özdə. Deyərdim, haycan müəllim. Deyərdi, insan başsız və bədənsiz yaşaya bilməz. Deyirəm, hə, düzdür. Amma insan ayaqsız yaşaya bilər. Deyirəm, hə. İnsanın başı mübtədadır. İnsanın başı mübtədadır. İnsanın bədəni xəbərdir. Tamamlıq təyindir. Yəni, ikinci dərəcəli cümlə üzvləri yoxdur. İkinci dərəcəli cümlə üzvləri. Onlar da ayaqlardır. Bir cümlədə ikinci dərəcəli cümlə üzvləri olmaya bilər. Amma mübtəda ilə xəbər olmasa, insanın başı ilə bədəni olmasa, o cümlə necə cümlədir? Ölü cümlədir, ölü. Ona görə birinci cümləni fikirləşəndə mütləq birinci mübtədanı sonra xəbəri qoyun. Mübtəda başdır, bədəndə xəbərdir. Siz əgər mübtəda xəbəri qoymadınızsa, o cümlə ölüdür, ölü. Tamam mı? Ölü cümlə nədir? İnsanın başı olmayanda insan ölüdür. İnsanın bədəni olmayanda insan ölüdür. Başdan ayaqdan insan ibarət ola bilməz axı. Ayaqsız ola bilər. Cümlədə tamamlıq olmaya bilər, cümlədə zəiflik olmaya bilər, amma mübtədasız və xəbərsiz cümlə olmur. Mübtəda ilə xəbər olmalıdır. Bu şəkli nəyə görə çəkdim? Mübtəda başdı, xəbər bədəndi, ayaqlar da ikinci dərəcəli cümlə üzvüdür. İkinci dərəcəli cümlə üzvləri olmaya da bilər, amma yuxarı hissənin, ayaqdan yuxarı hissənin olmaması insanın ölməsinə gətirib çıxarır. Yəni mübtəda xəbərin olmaması cümlənin ölməsinə gətirib çıxarır. Mənim yazdığım cümlələrin hamısında birinci nə gəlir? Birinci mübtəda xəbər gəlir. Tamam mı? Yaddan çıxarmayın. Ona görə də mütləq diqqətli olmaq lazım ki, cümlə quruluşuna diqqət edin. Hər dəfə belə testə işlədikcə həm bizim qrammatik səhvlərimiz düzələcək, həm hansı zamanda nəyi yazırıq, həm cümlə quruluşunu öyrənəcəyik, həm də müxtəlif ifadələri öyrənib gap writingi orada partladacağıq. Tamam mı? Unutmayın, hər şey inşallah səbirlə başlayır.